Gölcə rayonunun Pənahlar kəndinin bir qrup sakini etiraz aksiyası keçirib. Buna səbəb isə kənd sakinlərinin Goranboy rayonunda olan örüş torpaqlarının əllərindən alınmasıdır. Sakinlər deyir ki, Goranboy rayon icra hakimiyyətinin başçısı onlarla ailəni çörəksiz qoyub. Onlar adiyyatı qurumlardan kömək istəyirlər. Mən Göygöl rayon Pənahlar kənd sakini Həsənov Eldar İbrahimov. Nədir problem? Problem olur mənim Goranboy rayon icra hakimiyyəti mənim icarə torpağımı qeyri-qanuni olaraq alıb başqasına verir. O Rafet Qurbanov bu işte başkalama vermek için ona nese götürür. Ondan ben diyorum Rafet Qurbanov, ben torpağımla başkalama vermeye götürdüğüm hep pulu kaçar vermem serencamı ve icra mukavelemi artır. Meryem Kuliyev'in de kabuluna geçmişim. Meryem Kuliyev de Dev Göygöl sakinine Goranboy'da torpaq vermek olmaz. Məhkəmə qəsnamələri var. Arazi sahibi idarə kənd təsərrüfat idarə etməsinin yoxlanışı olub. Rafet Qurbanovun belə Rafet Qurbanovun iştirakı ilə qoyun sananlıq, qoyunu sanan haqqçıları var. Müqabilə şəxsləri var. Ona Goranboy statistika idarəsinin arayışı var. Göygöl rayon Pənahlar kənd icra nümayəndəsinin arayışı var. 9 dəfə məhkəmə baxışı olub. 9 dəfə məhkəmə baxışlarında məhkəmə həmin mənim heyvanların olması haqqında arayış alıb. Ali məhkəməyə getmişək. Birinci səfər Nizaməddin Quliyevin verdiyi adam məhkəməyə getmədi. Məhkəmə gördü ki, onlar alladır onu. Nizaməddin Quliyev Rafet Qurbanovla əlaqəlidir. Nizaməddin Quliyev tutulub, həbsdədir. Və Rafet Qurbanov niyə tutulmur? Buradakı olan bax bu adamlar oradan çörək qazanır. Oradan dolanır. Və bu Goranboy icra hakimiyyəti bu torpağı mənim əlimdən alandan sonra burada olan adamlar hardan qazansın, hardan ailəsini saxlasın? Mən bacım oğludur. Şəhid ailələr. Eldar müəllimin sayəsində orada burdakı adamlar hamısı malını, heyvanını dolandırır. Bəs bizə hörmət hardadır? O mənim xalam oğludur. Qardaşı mənim əskərim olub, şəhid olub. Bu kişinin bacısı oğludur. Eldar müəllimin hesabına hamımız gedib oradan dolanırıq. Bugünkü günü bu bizim uşaqlarımızın çörəyini kəsir, başını kəsir. Bu nə dərəcədə doğrudur? Torpağı məni kimləri qoruyub, onu kimləri qoruyub, canımızı vermişik. Bugünkü günü bu vəziyyətdəyik. Şəhid olanlarımız var. Və yaxşı, bunu nəzərə alınmaq lazımdır. Xahiş edirəm, Eldar kişiyə kömək eləyin. Xahiş edirəm, sizdən müraciətim odur. Baxın, sizin torpaqlarınız əlinizdən alınır da, torpaq əlində necə dolanırsınız bəs? Alazda çətinliklə necə olacaqdı? Dolanmağımız kəsilir burada. Burada da dolanmağımız kəsilir. Hə, dolanışıq yoxdur. Biz bu kişiyi axsaqqal seçmişik. Böyüyümüzdür. Qabaq görənimiz bu kişidir. Bu kişi hesabına biz də gedib malımızı, heyvanımızı yaylağa aparırıq. Dolanırıq. Bəs bir yaxşı, bugünkü günü bizim elə bir ki balalarımızın başını kəsirlər. Nə dərəcədə doğrudur? Şəhid ailəsinə, qazilərə hörmət yoxdursa, bu necə vətəndir? Bu necə dövlətdir? Mən bunu xahiş edirəm sizdən. Köməkdarlıq eləsiniz Eldar kişiyə. Cənab prezidentdən də xahiş edirik. Day, müraciət edənə nə deyirlər sizə? İcra hakimiyyətinə getmişsiniz də yəqin ki, müraciət edənə nə deyirlər? Eldar kişi gəlib deyir, Göygöl vətəndaşına Goranboy rayonunda torpaq olmaz. Bu nə dərəcədə düzdür, bunu bu qanunu kim verir? Bunu torpağı qoruyan oğlanlar ya Goranboylu idi ya xanlarıydı. Bütün Azərbaycan qoruyub. O nə dərəcədə doğrudur? Haradan uzad elə bilər? Mənim cibimdə, mənim cibimdə üzr istəyirəm. 8 dənə vəsiqə var. Buyurun, buyurun, buyurun. Qarabağ əlliyəm, qaziyəm, veteranım. Hal-hazırda yeriyə bilmirəm. Bu kişi mənim balalarımı çörək verir. Nə dərəcədə doğrudur ki, torpaq Goranboy? Nə Goranboy? Burada Goranboy xanlar söhbəti yoxdur. Azərbaycanın hər bir yeri hamımızındır. Hamımızındır. Yaşamağa da haqqımız var. Xahiş edirəm onu nəzərə alasınız. Bu kişinin zəhmətini yerə vurmasın. Cənab prezident də dedi, mən dövlətin hər bir nümayəndəsinin prezidentiyəm. Bəli. Ayrılıq, ayrı seçkinlik salmaq, müharibədə birləşdi, respublika bütün yumruğu bir yerə vurdu, qələbə çaldı. Nətər görən bu rayonu ayrılır, burada əhali ayrılır. Qadan hanım, mən də Göygöl vətəndaşıyam, bu kəndin oğluyam, bu kənddə də mən o qardaşımı şəhid vermişəm.
O torpaqda da dolanıram. Orada heyvanımız var, qardaşımın heyvanı var, anamdan rəhmətdən qalan heyvanımız var. Hamısı Eldarın yanında, biz oradan çörək qazanırıq. Heç ardan nə pensiya, nə aylıq heç nə almıram. Mənim ancaq gəlirim o heyvandandır. O heyvanı da mən saxlayamayandan sonra, o torpağı məndən alandan sonra mən hara getməliyəm? Bu şəhid ailəsindən ətər hörmət edirlər, beləmi eləyirlər? Mənim qardaşım gedəndə müharibəyə dedi ki, mən gedirəm, ölsəm siz rahat yaşayın, beləmi rahat yaşayacağım mən? Dolanışığım olmayandan sonra, bəx dedim, pensiyam yox, aylığım yox, heç bir yerdən bir maaş almıram. O heyvanla dolanıram. Mənim daim deyirlər. Onun yanına getmişəm, heyvanımı əziyyət çəkib, orada o yaylaqda saxlayırıq, özümüzdə kömək eləyirik. Onun heyvanın içində. Yəni biz buradan dolanırıq, ayrı yerdən dolanışığımız yoxdur. Xahiş eləyirəm, şəhidlərin adından. Yuxarı başda bizi eşidənlərə bu işə yan baxmasınlar, kömək eləsinlər, qoy bu iş düzəlsin. Qoy biz gedək dolanaq. Göranboy rayonu qeyri-qanunu torpağı nə əsasında alır o? Yəni sən Göygöl vətəndaşsan, elə bir qanun, nizamnamə, devletin başçısı, elə bir... Nə fərqi var ki, Göygöl vətəndaşı olsun, Harol olsun, gedək dolan malik, ham Azərbaycan vətəndaşıdır. Rayonu respublikoyu bölür. Vuruşanda ayrı-ayrı bölgələri bölmürdülər ki... Vuruşanda deyilmirdi ki, Göygöl vətəndaşsan, gəlib Göranboyla vuruşma oynayın. Bütün Göygöl, bütün Azərbaycanın bütün rayonlarını cəmlədilər, bir dəmir, bir yumruğa birləşdir, apardılar, döyüşdə qələbə çaldılar. İndi burada gedər onda Göranboy ayrıca vuruşardı, dərdər, hə, Göranboy öz yerini azad elədi. Onu Göranboy azad eləmədi, Azərbaycan oğulları, mərd oğulları, belə olanlar onu azad elədi. Bizim kəndin zavodu, fabriki heç nə yoxdur. Bizim kəndin dolanışığı, bizim kəndin dolanışığı o maldı qoyundur. Allah canına sağlık versin, hamı gedir kasıb, şəhid ailəsi, qazı, o kişinin yanında dolanır. Demək, o kişiyə pisdir, o kişinin əlindən torpaq almaq yox. Bu kəndin 90%-in əlindən bu torpaq alınır. 10 gündən sonra havalar 40 dərəcə isti olacaq. Bu cəmaatın malı hamısı yaylağa gedəcək. Əgər o yaylaqda kəndin yarısı o oradan dolanır, şəhid ailəsi, qazilər, kəndin kasıbı, hamı sağ olsun, hamıya əl tutur, o gedir yanında dolanır. O torpağı bir Eldar kişinin əlindən almır, bütün bu cəmaatın, şəhid ailəsinin, qazilərin, kəndin əlindən, hamısının əlindən alır. Demək, bizim bu kəndin heç nə dolanışığımız yoxdur, bir dənə mal qoyundur. Torpağımız, elə torpağımız yoxdur, devlət də bilir, hökumət də bilir. Bizim elə sulu torpağımız yoxdur ki, gedək onunla zavodda işləyək, torpaqda bir dənə mal qoyundur. Bu kəndində kasılı, yarısından çoxsu, hamısı gedir orada o yaylaqda dolanır, gəlir yaylaqlarda. Onda alanda elə bil o kişinin yox, bu kəndin hamısının başını kəsirlər.